ki bu daha faydalı olacaq. Demək, məlumatlar vermək istəyirəm sizə. Birinci sevindirici xəbər odur ki, YouTube səhifəmiz artıq fəaliyyətdədir. Bununla bağlı budur bizim YouTube səhifəmiz və YouTube səhifəsində demək bizim demək iz və abunə ola bilərsiz və yeniliklərdən xəbər tuta bilərsiniz YouTube səhifəmizdə. Ə, və eyni zamanda həmin o YouTube səhifəsində ə, müxtəlif yerlər var ki, məs burada da sığorta ilə bağlı bizim kütləvi informasiya vasitələrinə, hansı ki, çıxışlarımız filan olub və ə, bu məlumatları da elə buradan ə, ala biləcəksiniz. Əlavə olaraq da qeyd etmək istəyərdim ki, ə, bizim ə, Facebook səhifəmiz fəaliyyət göstərir ə, və Sığorta Hüquq Pozmaları adında ə, buradan burada da ə, demək ki hansı ki bu məsələlər var ki müxtəlif problemli məsələlər sığorta ilə bağlı. Burada yaza bilərsiz. Eyni zamanda problemləri bir yerdə müzakirə edə bilərik. Müzakirədən sonra isə eyni ilə hansı yollar var ya bir yerdə bu məsələləri həll edə, edə bilərik və ya hətta özünüz fərdi şəkildə müxtəlif məlumatlar alacaqsınız. Ümid edirəm ki, bu məlumat sizin üçün daha yaxşı olacaq. Əgər imkanınız olsa, bu məsələlərlə bağlı yenidə qeyd edirəm ki, Səxurda Hüquq pozmalarına və İlkin İbrahimov YouTube səhifəsinə daxil olmanız bizim üçün həm də sizin üçün xoş olardı. Çox sağ olun, minnətdarıq.